Vətənin yolu açıldı, bağlanmış qol açıldı, dünyaya zəfər saçıldı, sən qalibsən Azərbaycan. Qarabağa və Şərqi Zəngəzura böyük qayıdış prosesi davam edir. Daha 79 nəfərdən ibarət 21 ailə uzun müddətdən sonra doğma elobalarına, Şuşa şəhərinə qayıdır. Vətənə qayıdırıq. Allah hamıya belə gözəl günlər qismət eləsin. Gedək evinə, sakit yaşayaq, rahat yaşayaq. Hələ oğlum orada işdədir, gəlinimdir, bir də balalar, nəvələrimdir. Şuşa abadlaşır, gözəlləşir. Şuşada övladlar. Yəni, gülüş səsləri ucalacaq, toyub satılı günləri bol olacaq Şuşanın, inşallah. Qarabağ Azərbaycandır. Evimə qayıdıram. Çox gözəl, çox gözəl. Təsəvvür eləyə bilməzsiniz. Onu dillə demək mümkün deyil. Şuşada yaşamaq mənim üçün dünyanın ən xoşbaxt adamıyam, necə deyərlər. Şuşada dünyaya gəlməsəm də, atam, anam, dədəm, babam hamısı Şuşalıdır. Mən fəxr edirəm ki, bugünkü gün babamın yaşadığı yerdə, atamın yaşadığı torpaqda biz Şuşa irsini, Şuşa mədəniyyəti davam etdirəcəyik. Mənim özüm mədəniyyət işçiyəm, piyanistəm. İnşallah həm də bəstəkarım. Orada yeni bəstələr yaradacağım və fəxr edirəm ki, bizim ailə başkomandanımız bizim işğalda olan torpaqlarımızı azad elədi.